Salam dəyərli YouTube kanal izləyicilərimiz. Masazır qəsəbəsində, Masazır qəsəbəsinin girişinə yaxın əsas prospekt yola 150 metr məsafədə sizə belə 2 mərtəbəli 6 otaqdan ibarət, tam müasir bir dizaynla inşa edilmiş, tam fərqli bir görünüşdə tikilib və təmir olunmuş belə gözəl 6 otaqdan ibarət 2 mərtəbə həyət evi təqdim edirəm. Evimizin fasadı gördüyünüz kimi kərli daşla üzlənilibdir. 6 otaqdan ibarətdir. Evimizin birinci mərtəbəsi və 1-dən 2-nin arası monolit betondan ibarətdir. 2 sot torpaqda inşa edilibdir. Baxın belə geniş bir həyəti var. Evin həyətinə tam sərbəst şəkildə 3 maşın daxil olur. Evin maşın girən qapısı, dərvasası pultla idarə olunan jalousi ə qapıdır və ə, piyada üçün isə ayrıca əl qapısı qoyulubdu. Qazı, suyu, işığı daimidir, kanalizasiya mərkəzi, kanalizasiya xəttidir. Sənədi tam qaydasındadır, tam notarial qaydada alqı-satqiya yararlı sənədi var. Yerdən 4 daş kürsü üzərində inşa edilibdi. 6 otaqdan ibarətdir. Evin tikintisi zamanı Bütün tikinti normativlərinə tam olaraq riayət olunubdur. Gördüyünüz kimi evin yanına hərəkət eləmək mümkündür. Digər yan tərəfinə də hərəkət eləmək mümkündür. Belə tam fərqli bir görünüşə malik olan gözəl bir həyət evi təqdim edirəm sizlərə. Bu növrə karkas betondan ibarətdir. Quru qoşa daşla inşa edilib. 2-ci mərtəbənin pəncərlərinin üzərindən qruq olaraq monalet. Kəmər fırlanır. İndi isə keçək evin içərisi ilə sizləri tanış edim. Hal-hazırda evimizin birinci mərtəbəsini dəhlizində sağdan ikinci mərtəbəyə qalxan pilləkən yerləşir. Betondan ibarətdir, üzərinə lüzumlu bir Mermer dəşanlıqdır. Bunun qiymətini videonun irəliyən dəqiqələrində deyəcəm. Təmirdən yeni çıxıbdır. Yeni çıxdığı üçün bir az təmizləyə ehtiyac var, amma onların hamısı ev sahibi tərəfindən təmizlənib müştəriyə təqdim olunacaq. Gördüyünüz kimi tavanında fərqli bir fiqur yığılıbdır. Ya yəni, ordan e, gizli işıq fırlanır, sadəcə evin İşıq sayğacı hal-hazırda qoşulmadı o üçün evdə işıqlandırılıb, ev hal-hazırda. Lampskaları yanmır, amma ev sahibi tərəfindən bütün kommunallara aid sayğaclar qoyulub veriləcək. Qaz sayğacına su sayğacı qoyulubdu. Sadəcə işıq sayğacı qalır, onu da ev sahibi quraşdırıb. Vericəy, bura isə evin mətbəxidir. Belə bir mətbəxi var. Və bir də əlavə olaraq evin birinci mərtəbəsində belə bir yataq otağı var. Kanalımıza abunə olun ki, hər yüklədiyimiz yeni ev elanları ilə tanış ola biləsiniz. Burda isə evin birinci mərtəbəsinin salonu yerləşir. Evin qiymətini videonun irəliyən dəqiqələrində deyəcəm. İndi isə qalxaq evin ikinci mərtəbəsi ilə sizləri Yaxınlardan tanış edim. Evin ikinci mərtəbəsində 4 yataq otağı, balkona çıxış və sanuzel yerləşir. Hal-hazırda evin ikinci mərtəbəsini, əhlizini təqdim edirəm. Burada yerləşir yataq otaqlarından biri. Belə bir yataq otağı var. İndi seçəcək digər yataq otaqlarını təqdim edim. Evimiz 5 yataq otağından, 1 qonaq otağından ibarətdir. 1-ci mərtəbədə məktəb yerləşir. Hər ikinci mərtəbədə salon və balkon yerləşir. Evin isidilməsi kombi sistemidir. Gördüyünüz kimi xətlər çəkilibdir. Burda isə yerləşir. Evin 3-cü yataq otağını nəzərəçarpan ki, Bir yataq otağı da 4-cü yataq, yataq otağı idi hörmətli izleyicilərimiz. Bu isə 2-ci 5-ci yataq otağına da nəzərinizə çatdırım ki, bir yataq otağı da evin 1-ci mərtəbəsində yerləşir. Bu yataq otağı uşaq otağı kimi nəzərdə tutulubdur. Burdan evin balkonuna çıxışı var. Bu ev bu evimiz 6 otaqdan ibarətdir. 2 torpaqda inşa edilibdir. Basazır qəsəbəsinə giriş hissəyə yaxın bir ərazidə əsas yoldan 150 metr məsafədə inşa edilibdir. 6 otaqdan ibarətdir. Qiyməti isə 155.000 manatdır deyilir, ancaq real müştərilərimizə qiymətdə endirim olacaq.